Ciddi psixoloji problemi olan insanları dərmansız yaşatmaq mümkün deyil. Bu sözləri Səhiyyə Televiziyasının xüsusi xəbər buraxılışının qonağı, psixiatr Professor Nadir İsmailov deyib. Elə pozuntular var ki, yüngül. Onlar psixoloq vasitəsilə, həyatının yaxşılaşması vasitəsilə, ətrafındakı qohumların, valideynlərin təsiri nəticəsində o pozuntunu dəf eləyə bilər. Məsələn, yüngül depressiyalardır, nevrotik hallardır, bir sıra çox ciddi olmayan daxili xəstəliklərdir. Bəli, bunlara insanın əhval-ruhiyyəsi çox ciddi təsir eləyir. İllər keçdikcə, uşaqlar elektron vasitələrə daha da maraq göstərir. Bu hal hər zaman müsbət nəticə vermir. Bəzən onların tərbiyəsində də ciddi problemlər olur. O tərbiyə vasitələri birinci ailədən gəlir, məktəbdən gəlir, iş yerindən, həkimlərin iştirakı ilə. Bunların hamısından maksimal dərəcədə istifadə etmək lazımdır. Uşaq vaxtından necə tərbiyə verilirsə, o ömrünün axırına qədər gedir. Vay o adamın halına ki, uşaq tərbiyəsini görmür. Uşaqlıqda onun tərbiyəsi ilə ciddi məşğul olan adam olmur. Uşaqlıqdan çox şeyləri öyrətmək, başa salmaq lazımdır. Uşaqlıqdan tərbiyə verilmədikdə, uşaq böyüyəndə heç cür cəmiyyətə yararlı fərd ola bilməz, deyə professor qeyd edib.